Prezident, baxın. Cənab Mehriban xanım Əliyeva, baxın, mən evimi qurtarmışdım. Səbari rayonun icra hakimiyyətinin nümayəndəsi Fariz eləyən şəxs məndən 1000 manat alıb icazə verib tikmişdi. Krişiyə gələndə 2000 manatı vermədiyimə görə gəlib mənim evimi başıma tökdü. Bizim cənab prezidentin mənə ayırdığı qardaşımın şəhid pulundan güvəni mən bu evi başlamışdım. Həmən 11 min manatı mənim gəldilər başıma tökdülər. Görün nə günə qoyublar, baxın. Eləşimi, qabımı, qaşığımı sındırıblar. Tütöy dağıdıblar, veran qoyublar bunu, cənab prezident. Baxın görün sizin məmurlar nə iş görürlər, nə işlə məşğullar. Harada yaşayım mən? 24 ildir mən onun bunun qapısında yaşayıram. Əzabla, əziyyətlə balalarımı gətirib bir yerə çıxartmışdım. Sevinirdi ki, öz damım olacaq, başıma yağmayacaq. 2000 manata görə sizin verdiniz 11 min manatı gətirdilər. Gətirib mənim başıma sındırıb dağıdırlar hamısını. Qabımı, qaşığımı hamısını. Belə şey olar. Mən 3 dəfə icra hakimiyyətinə müraciət eləmişəm. Prokurora yazmışam, polisə yazmışam. Səsimə səs verən yoxdur. Xahiş edirəm, baxın, görün nə günə qoyublar bunu. Sizə müraciət edirəm, cənab prezident. Sizin xəbəriniz olmayan məmurlar, icra hakimiyyətinin nümayəndələri, Sabahı rayon icra hakimiyyətinin işçiləri, mənim kimi savadı olmayan döyüşçüləri, şəhid qayilələrin, bax, bu günə qoyurlar, əvvəl əlindən alırlar, sonra da damı başına yıxırlar. Xahiş edirəm, bundan bir ölçü götürün. Hələ bugün günə ki, mənim səsimə səs verən yoxdur. Bu yağışlarda mənə harada qalım, kimin gedim evində qalım? Pılım yox, işim yox, gücüm yox. Xahiş edirəm, baxın, görün. Hazır evimi gəldilər, uçdular, tökdülər mənim damımın evimin üstünə. Xahiş edirəm, cənab prezident, dinləyin məni. Azərbaycanlılar, baxın, görün Azərbaycanda prezidentin xəbəri olmadan görün onun vətəndaşları nə günə qoyundular. Hansı ki, mən cənab prezidentin dalına neçə seçkilərində ailəmlə, körpə uşaqlarından diz-dizi getmişəm. Bayrağından öpmüşəm, sevinmişəm, belə dövlətim var. Belə dövlətimi xəbəri olmayan dövlət məmurları görün nə hansı işlə, nələrlə məşğuldurlar. Kül mənim başıma ki, 3 il döyüşdə döyüşmüşəm. Bir qardaşım şəhid olub, Ağdam döyüşlərində. Bir bibim oğlu şəhid olub, bir dayım oğlu şəhid olub. Bu gün üçün oldular şəhid. Xahiş edirəm, neçə şəhidlərimə baxan yoxdur. Allah sizi görmürmü? Bunu Allah görmürmü? Sizin Allahdan xəbəriniz yoxmu? Bir Azərbaycan vətəndaşının, bir müharibə iştirakçısının, bir şəhid qardaşının küməsinin başına yıxalar. Xahiş edirəm, bundan bir ölçü yox.